Salam dostlar. Bu gün biz sizinlə Aviator oyununu addan zəyə öyrənəcəyik. Yəni tam olaraq Aviatoru necə oynamaq olar, hansı üsullar var, əmsal nədir, bet nədir, risklər necədir, afta kartı necə istifadə edir? Bütün bunların hamısını öyrənəcəyik və praktik olaraq sınaqdan keçirəcəyik. Gəlin başlayaq. Aviator oyununda biz belə bir təyyarə görürük. Təyyarə sıfırdan başlayaraq birdən başlayıb daha doğrusu uçmağa başlayır və x əmsalı ilə artır. Nə vaxtı bu da ə, uçub gedərsə, artıq round bitmiş olur. Siz yatırım edib ələ vaxtda yatırımınızı geri çəkməlisiniz ki, təyərə uçub getmədan yatırımı bağlayasınız və qazancınızı götürəsiniz. Burada x dediyiniz əmsaldır. Yəni siz ə, 1 dollar yatırmaq istənisəz, əmsal 1.15 olarsa, 1.15 də keçərsə pulu Onda siz 1in 1.15-ə hasili qədər gəlir əldə edəcəksiniz. Məsələn, 1 dollar yatırma biləmsiniz. Hazırda 2 dəyərcə təkdiliniz bulub, siz avtomatik 2 dollar ıı, pul çıxarırsınız. Amma o 2 dolların 1 dolları sizin yatırımınız olduğu üçün sizin xalis gəlirinizdə 1 dollar qalır. Siz yatırımı artıra bilərsiniz. Bet dediyim isə əslində yatırım deməkdir. Siz bunu artıra bilərsiniz. Aviatorun manat variantında oynanlanda minimum 20 qəpik Maksimum isə ə, 230 manat olur. Dolar və illə 70, 10 kapitallıqdan yəni 10 sentdən 100 dollara qədər bu davam edə bilər. Əlavə təstiləyək, general başlayır adır. Biz düyməni basırıq, gözləyirik, general başlayır. General başlayandan sonra bizim çıxarışımız sarı rəngə dönüşür və nə vaxt biz bunu çıxarış edəsək, yəni 2 qısa çıxaraq. Xoşdur, 204-də çıxartdığım üçün. 20 manat qoymuşdum. 100 manat 204-ə vuruldu və 204 manat oldu. Qazanc. Amma o 100 204 manatın 100 manatı mənim yatırımım oldu üçün xalis qazancım, yəni mənfəətim 104 manat olur. Deyərim ki, bura qədər hər kəsə aydındır. Və, e, belə deyim. Aviator bizə 2 pəncərədə eyni anda oynamaq təşdiqi verir. Bunlar e, riskləri azaltmaq üçün. Riskləri azaltmağın 2 yolu var. 1 eyni vaxtda 2 pəncərədə oynamaqla, yəni məsələn siz 10 dollar yatırma edirsiniz bir pəncərədən, digər pəncərədən isə 20 dollar yatırma edib elə bir əmsalda çıxarış edirsiniz ki, həm 20 dollarınızı, həm də 10 dollarınızı qazana bilərsiniz. E, məsələn, gəlin başlayaq 16-dan. E, 20 e, dolları 1.5-ə çıxartsam, 20 dolları zaten çıxartdığım üçün qazanmış oluram, geri gətirmiş oluram. 20 dolların yarısı 1.5-i zaten 10. Bu üsül getdi haldadır da, yəni belə üsül gələndə biz itirmək təhlükəsi On müxtəlif strategiyalar var ki, o itirdiyimiz məbləği necə geri qaytırdərik. Yəni, yenidən 10-20 yatırımı eləyək, riski göstərmək istəyirəm sizə. Başladı. 100 ilə mən götürsəm pulu, yenə götürə bilərim. Yenə başlayaq. Yəni qeyd elədim ki, bu bir ə, belə deyim, əslində qumar kazino oyunudur və itirmə ehtimalları çoxdur. Yəni bunun üçün son pulunuzla oynamayın çox yəni keçdi götürdüm. Digərini istədiyim vaxt çıxarış edə yə bilərəm. Yəni artıq mən 10 manatlıq sortalamaşam. 20-ni birəliyə quranlar, əzaten 30 edir və 30-un 20-si 21 20, aşağıdakı pəncərəmin qazançıdır, 10 isə yuxarı pəncərəmin qazançıdır. Məbləğimiz dəyişmədi. Yəni balansınız heç bir halda dəyişmədi. Artıq biz ə, ikincini istədiyim yuxarıdakını istəyimiz kimi saxlamasayırıq. Xarif mənfəətimiz olacaqdı o bizim. Gəlin yəni, yenə başlayaq 10-20 su ilə belə tez azaldıb öz giminizdən e, görə də oynaya bilərsiniz. Mən bunu 2x-də dayandıracağam, dayandırdım. Yəni aşağıdan mən e, 1.60-da dayandırdım 20-ni. E, Bir az daha çox qalandım. Yuxarına isə 2x-də dayandırıb xalis 10 manat bu round-da mən qazanca bilmiş oldum. Və e, riskimi də artıq sortalamış oldum. Riski sortalamlığın ikinci e, üsulu avto cash out-dur. Yəni e, siz oyunda avtomatik seçirsiniz. Burada auto play də var. Yəni oyunu qoy, məsələn, baxır sizin balansınızda. Məsələn, oyunu qoyursunuz 1 manata, avto play qoyursunuz. İstədiyiniz yerdə, istədiyiniz vaxt oyun dayanсын avtomatik olaraq deyirsiz. Məsələn, deyir ki, sizin balansınız yəni saxtı 100 manatdan az olarsa dayanсын oyun avtomatik və yaxud 10 rahddan sonra avtomatik dayansın. Belə avto oyunlar var. Və yaxud da sistemə giriş edib avtomatik qoşulub, yəni gün işinizdə məşğul ola bilərsiniz. Ayatır özü arxa tərəfdə oynayıb sizə qazanclar gətirə bilər, amma bu bir az risklidir, çünki dalaba dal uduza da bilər və böyük məbləğlərdə itirimlər də edə bilərsiz. Mən isə burada risk azaltmaq üçün avto kaşal öyrədəcəm sizə. Avto kaşal nədir? Siz avto kaşalı işə salaraq, məsələn, qoyursuz 1.70, tutaq ki. Buyurun. Qeydran başlayır. Yatırırsınız. 1.70-də avtomatik olaraq PR ə uçuq 1.71-də belə kiçik gətsəsiniz, siz 1.70-də avtopeşad əldə etdiyiniz üçün qazancınız olacaq. Bu nə üçündür? İnsan olaraq siz ıı, bunu stop edə bilməzsiniz. Yəni cəlbli məsələsi var. Fayər uçuq gedə bilər. Amma 1.70-ə qoyduğunuz üçün avtomatik qazanacaqsınız. Məsələn bu 1.70. Siz bunu 2x, 3x, 5x vəsait eləyə bilərsiniz. Ki mənim strateji videolarımda ən çox istifadə etdiklərimdən biri 1.10 üsuludur. YouTube kanalımda digər videolar arasından 1.10 üsulunu izləyin ə güclü strateji üsuludur deyim ki sizə. Auto-pishaod dediyim kimi bu məqsədlə istifadə olunur. Riskləri azaltmaq üçün başqa üsullardan biri elə dediyim bir üsuldur. Ümumiyyətlə riskləri azaltmaq üçün müxtəlif strategiyalar vardır, oynama strategiyaları vardır, məntiqlə oynamaq üçün. Yəni ə, qeyd etdim ki heç bir hiylə və kod sındırmaq falan kimi şeylərə aldanmayın. Ə, bunun arxa tərəfi, oyunun arxa tərəfi elə qorunur ki, siz onun istəsəz də edə bilməyəcəksiniz. Boşuna pulunuzu elə şeylere xərcləməyin. Maksimum şekilde burada ıı, dikkatli oynamak olar, vaktinde pulu çekmeyi. Mesela dalba ıı, dal köyler verirse 5-6 köyden sonra artık ıı, berediyim kırmızı benim şeyi renkler verecek. Böyle şeyleri ıı, edə bilərsiniz. Ama her bir alda oyunun riskleri var. Belə. Bu kadar dostlar. Iı, Gelin istiyorsuz ıı, bir neçə oyun oynayaq. Yatırım yatırımdırım. biri avtomatik 2x-də çıxarsın. Digərini isə elə öz üzünə yatırım edəcəm. Yeni roundla başlasın. Maksimum qoyum 100 manat, digərində qoyuram 50 manat. Ya yəni, bu heç bir məntiqə əsaslanmayan yatırımdır. Mən zətən 100-ün 2x-də çıxarsam əlavə 100 manat qazanmış olacam. Əlini də qoyuram. Görək nə qədər üstüb gedə bilər. Deyəlim ki, Aviatorun üstün tərəfləri çoxdur. Aviator daha ə, oturmuş oyundur, daha çox qazandırmış oyundur. İllərdir var. Onun rəqib oyunları vardır ki, hələ də Aviator qədər qazandırmır, hələ də Aviator qədər məşhur deyil, güvənilir deyil. Deyirəm ki, insanlar Aviator oyununa daha çox güvənir. Sadəcə bizim ölkədə deyil, bir çox ölkələrdə Aviator məşhur oyunlar arasındadır. Gəlin başlayaq. 2 dəfə dalbadal 35-dən 34-ə çatdığı üçün elə onda deyəcəyəm ki, uçub getmək ehtimalı çoxdur. Belə risklər eləməyin. Demə, bəzi oyunçular var ki, e, itirməklərinə narahat olmurlar. E, risk eləməyi sevən oyunçulardır. Dalba-dal -dal, 50 manat, 100 manat sitirlər, sonra 10x gözləyirlər, əmsal ona çatana də qədər gözləyirlər və birdən-birə 1000 manat, 2000 manat qazana bilirlər. Beşdə götürəcəm mən bunu. Fikir şey verin, götürə bilmədim. Niyə? Çünki mən insanam və cəld robot kimi cəld ola bilmərəm. Amma avto kaşal 5x-ə qoysaydım, 503 də uçub getməyinə baxmayaraq mən onu götürə biləcəydim. Budur həqiqətən kaşalın süperə. Belə. Bu qədər dostlar. E, kanalı bəyənin, kanala abunə olun, videonu bəyənin və e, suallarınız olarsa kommentdə yazın, cavablandırmağa çalışacağam. Hamza qurlar, e, videoda aşağıda link yerləşdirirəm. Həmin linklə daxil olub oynaya bilərsiniz Aviator oyununun. Həmçinin e, promo koddan istifadə edin ki, yatırıma verdiyiniz dəyərin istifadə, istifadə etdiyinizin 500%-ə qədərini əlavə bonus qazanasınız. Hamınıza uğurlar, kolay gelsin Sağ olun.